Salam hörmətli abituriyentlər. İnşallah ki yaxşısınız. Bilirsiniz ki artıq yeni tədris ilimiz başlayıbdır. Hər birinizə uğurlar diləyirik. Və yeni tədris ilində biz Eylər Akademiya olaraq sizin ingilis dilindən və digər fənlərdən videolarla qarşınızda olacaq və problemlərinizi həll etməyə çalışacaq ki, hansı mövzularda probleminiz var, çətinliyiniz var, bunları mütləq şəkildə bildirirsiniz bizə. Həmin problemli qarışıq hissələrə dair videolar daim çəkiləcək. Sizə dəstək olmağa çalışacağıq inşallah. Deməli, bu günləri mən sizə Passive Voice Matsunov haqqında istəyirəm. Test üzərində bir izah verəm. Matsunov bilirsiniz ki, Dövlət İmtihan Mərkəzinin proqramında olan, yəni 100% imtihana düşən bir mövzudur. Çox da asan mövzudur, çətin mövzu deyil. Sadəcə bir neçə sual tipləri var ki, Matsunov aid. Bu sual tiplərini bildik və quruluşu bildiksə çox rahat şəkildə yazılan, həll olunan bir mövzudur. Yaxşı, başlayaq indi ilk sual tipimizdən. Deməli, ilk sual tipi Matsunovdə nədir? Change the sentence into the passive voice. Cümləni, verilmiş cümləni qara hərflə verilib, fikir verirsiniz. Bu cümləni biz, məlum növdə olan cümlədir, biz onu məsula çevirəcəyik. Məlum növdə olan cümləni məsula çevirməyin qaydası nədir? Deməli, ilk öncə biz məlum növdə olan cümlənin tamamlığını tapırıq və onu gətirib neynirik? Məsulun mübtədası eləyirik. Burada bir şeyə diqqət eləmək lazımdır ki, məlum növdə olan cümlənin bəzən iki tamamlığı olur. İki tamamlığı olan cümlələri iki fərqli yolla, iki cür, yəni məsula çevirmək olar. Yəni, iki dənə tamamlığımız var. Hər bir tamamlığı bir dəfə qoyub məsula çevirmək mümkündür. Buna görə diqqətlə variantlara baxırıq ki, hansı tamamlıqla bizim məsulumuz düzəlib. Baxaq görək, deməli, they bizim mübtədamız, gave xəbərimiz, as tamamlıq, incorrect information həmçinin tamamlıqdır. Deməli, bizim burada iki dənə tamamlığımız var. Birinci qaydamız nə idi? Məlum cümləni məsula çevirərkən tamamlığı gətirib mübtəda eləyirik. Burada diqqət edin, as nədir? Obyekt əvəzliyi. Amma biz bilirik ki, obyekt əvəzliyi cümlədə tamamlıq olar, mübtəda olmaz. Əgər biz onu gətirib mübtəda eləmək istəyiriksə, mütləq obyekt əvəzliyini çevirməliyik nəyə? Adlıq şəxs əvəzliyinə. Yəni, as şəklində gətirib onu mübtəda eləmək olmaz. Biz onu çevirməliyik mütləq adlıq şəxs əvəzliyinə, yəni we-yə. Yəni, cümləmiz we ilə başlaya bilər, bu variantı çıxırıq. Niyə? Çünki cümləmiz ya tamamlıqla başlayar, incorrect information, ikinci tamamlığımızdan ya da birinci tamamlığımızdan başlayar, məsul cümləmizdən söhbət gedir. Sonra, ikinci qaydamız nədir? Xəbərimizə baxırıq, məsul növdə. Məlum növün xəbərini müəyyənləşdiririk. Onu məsul növə çevirərkən to be üstəgəl participle to quruluşundan istifadə edəcəyik. Baxırıq cümləmiz hansı zamandadır? Gave. Əlbəttə keçmiş zamandadır. Düzdür. Keçmiş zamandadırsa, keçmiş zamanda məsul növ necə olacaq? Was. Were plus give fiilinin participle to-su nədir? Given. Yəni, bizim məsulda olan strukturumuz bu formada olmalıdır. Was, were üstə gəlsin, given. Əlbəttə cümlənin əvvəlində də, mübtəda hissəsində də məlumun tamamlığı olmalıdır. Yəni, məlumun tamamlığı üstə gəl, was, were. İndi was yoxsa were olmağı da bizim məsul cümlənin mübtədasına görə dəyişir. Da buna görə z-yə görə dəyişmir. Bu artıq qaldı məlum növdə. Biz məsulda, yəni hansı tamamlığı gətirib mübtədə eləmişiksə, ona görə dəyişirik to-be-nin formasında. Məsələn, we gave. Bu, əlbəttə səhvdə məsul növdə deyil. Çünki məsul növdə olması üçün was, were üstə gəl participle to olmalıdır. We was given. Səhvdir. Niyə? We verirəmsə, was istifadə eləmərəm. Nə olmalıydı? We were. Bu nədir? To-be-nin şəxs əvəzliklərindən uzlaşmasıdır sadəcə. Çox rahat şəkildə bu variantı da çıxaram. Həmçinin incorrect information da bizim tamamlığımızda. Onu da gətirib mübtədə eləmək olar. Düzdür. Incorrect information were given yazılıbdır. Yenə burada diqqət edəyim, bir dənə səhv var. Incorrect information deyirəmsə, information necə isimdir? Sayılmayan isimdir. Were verərdim, xeyr, was verməliydim. Was given. D variantına baxaq. We were given incorrect information about the accident. D variantımız da düzdür. Deməli, biz burada nə edək? Tamamlığımızı gətirdik, mübtədə elədik.
To be stage possible to strukturundan istifadə edib məsul növün xəbərini düzəltdik. Xəbəri gətirərkən mütləq şəkildə məlumda baxırıq ki, xəbər hansı zamandadır. Həmin zamana uyğun məsul növümüzü düzəldirik. Yaxşı, davam eləyək. Davam eləyək. Dediyim kimi, hər sual tipindən bir və yaxud da iki sual götürmüşük ki, bütün sual tiplərinə aid nümunə olsun ki, siz rahat şəkildə işləyə biləsiniz. Baxaq görə yenə eyni qayda ilə change the sentence into the passive deyir. Yəni cümləni məhsula çevirməkdir. Baxaq cümləmiz hansı cümləmizin daha doğrusu məlum cümləmizə baxaq. The booksellers bizim nədir? Mübtədamız. Are selling. Xəbərimiz this new dictionary tamamlığımız. Bəzən şagirdlər deyir ki, mən cümlədə xəbəri tamamlığı sonra tapa bilmirəm. Onun üçün nəyə fikir vermək lazımdır? İngilisində söz sırasına. Mübtada, xəbər, tamamlıq. Deməli, bizim tamamlığımız normalda cümlə üzvü olaraq harada gəlir? Xəbərdən sonra gəlir. Xəbərdən sonra gələn cümlə üzvünüz tamamlıq olur. This new dictionary bizim nəyimizdir? Tamamlığımızdır. Baxaq görək, bu tamamlıqla başlayan variantları saxlayırıq, digər variantları çıxırıq. Məsələn, the booksellers bizim məlum cümlənin mübtədasıdır. Biz gəlib məhsulda da məlum cümlənin mübtədasını yaza bilmərik. Çıxırıq. Yenə booksellers yazılıb, çıxırıq. Yerdə qalan B, C, Y variantlarına diqqət yetirin. İndi nəyə baxacaq? Baxacaq ki, bizim məlum cümləmizin xəbəri hansı zamandaydı? Xəbərimiz hansı zamandadır? İndiki davam edici zamanda. Davam edici zamanda məhsul növ necə olur? İndiki davam edici zaman. Am, is, are. Üstə gəlib being. Üstə gəl participle to. Deməli, indiki davam edici zamanda məhsul növü düzəltmək üçün to be-nin indiki zaman formaları am, is, are, üstə gəl being, üstə gəl participle to. Baxaq görə var mı belə variantımız? This dictionary is being sold. Baxaq, bura this new dictionary is sold yazılıb. Təbii ki, bu məhsul növdə deyil, çünki struktur belə olmalıdır. Davam edici zaman, ümumiyyətlə, məhsul növdə zaman formalarının, bütün zaman formalarının məhsul növə düşməsini gərək bilək. Genəldə əsas struktur nədir? To be üstə gəl participle to. Amma fərqli zamanlarda fərqli cür ola bilir. Məsələn, davam edicidə being əlavə edirəm, məhsulda perfectdə bitmiş zamanlarda being əlavə edirəm, gələcək zamanda be əlavə edirəm. Yəni bu kiçik detallara diqqət eləmək lazımdır. Ona görə də variantlarımızdan burada dediyi is sold hissəsi səhvdir. Bunu zaten çıxmışdıq. Was being sell yazılıb. Birincisi bizim cümləmiz indiki davam edicidə idi, keçmiş davam edicidə deyildi. Sonra da sell feilinin participle to-su nədir? Sold-dur. Sell deyil. Bu variant onsuz da səhvdir. Cavabımız qalır B bəndi. Çox rahat taplası bir testdir. Sadəcə struktura diqqət yetirsək kifayət eləyir. Hə, bu test tipi. Burada nə deyir? Baxın. İmtihana düşmə ehtimalı olan bir test formasıdır. Məhsul növə aid təbii ki. Baxaq, which sentence cannot be changed into passive? Deyir ki, hansı cümlələr məhsul növə çevrilə bilməz. Bunun üçün biz bilməliyik ki, hansı cümlələri məhsula çeviririk, hansıları çevirə bilmirik. İlk növbədə yadımıza saxlayırıq ki, məhsula çevirmək üçün bizə mütləq nə lazımdır? Tamamlıq. Tamamlıq lazımdır. Tamamlığı olmayan cümləni biz məhsula çevirə bilmərik. Həmçinin təsirsiz feillər də buna daxildir. Düzdür, onu normalda salmırlar abiturient proqramına. Təsirli feillərlə olanlar təbii ki çevrilir, təsirsizlə çevrilmir. Düzdür, buna inanmıram salsınlar. Amma biz mütləq şəkildə bu hissəyə diqqət eləyirik. Tamamlığı olmayan cümləni məhsula çevirə bilmərik. Biz dedik, yaxın, məlum cümlənin tamamlığını gətiririk məhsulun mübtadası edirik, düzdür. Əgər məlum cümlədə tamamlıq yoxdursa, biz nəyə gətirib mübtada eləyəcəyik? Heç nəyə gətirib eləyə bilmərik mübtada. Ona görə də biz tamamlıq olmayan cümləni məhsul növə çevirə bilmirik. Baxaq görək, hansı cümlənin tamamlığı yoxdur. The troops mübtada have surrounded xəbər the town tamamlıq. Burada var tamamlığımız. The funeral will take place on Friday. The funeral, mərasim, will take place, xəbər baş verəcək. On Friday, nə zaman? 5-ci gün. Tamamlığımız yoxdur. Tamamlığı sual verib də tapmaq olar. Sadəcə burada sözləri tərcümə eləsək, kifayət eləyir. She cut the orange in half. She, müftada, cut, xəbər, the orange,
Nəyi? Portağalı. In half. Deməli bizim burada tamamlığımız nədir? Orange. Bir ilə üçdə tamamlıq varsa, tamamlıq olmayan istəyir. Dörddə də tamamlıq olmayacaq. Cavabımız olacaq 2, 4. Her grandfather died in 2016. Baxın burada. Her grandfather mübtədadır. Died. Xəbərdir. In 2016 nə vaxt? 2016-cı ildə zaman zərfidir. Cümlədə tamamlıq yoxdur. Deməli, bizdən tamamlığı, daha doğrusu bizdən istəyir hansı cümlələr məhsula düşə bilmir. Hansı cümlələr məhsula düşə bilmirdi? Tamamlığı olmayan cümlələr. Hansı cümləmizdə tamamlıq yox idi? 2 ilə 4-də. İmtihana düşə biləcək test tipidir. Topluda da buna aid test görəcəksiniz. Yaxşı, davam eləyək. Çalışın birinci özünüz. Testləri eləyin, sonra izahına qulaq asarsınız. Yenə change the sentence into the passive. Hə, burada fərqli nədir? Biz ilk iki testdə nəqli cümləni çevirdik məsulunu və burada sadəcə sual cümləsini məsula çeviriblər. Hətta burada sual cümləsini məsula çevrilməyib, sual cümləsinə məsulda cavab verilib. Yenə heç bir şey dəyişilmir, eyni struktur tipidir. Burada yes-lər yazılıb, bu yes, no hissəsi ilə bizim işimiz yoxdur. Bizim işimiz nə iləndir? Məsulda olan düzgün cümlə ilə. Do you often read newspapers every day? Baxıram, cümləmizin köməkçi feyli nədir? Do. Buradan məlumdur ki, bizim cümləmiz indiki zamandadır. You mübtəda, read xəbər, newspapers tamamlığımızdır. Gətirik newspaper-ni tamamlıq kimi istifadə edirik. Zatən newspaper ilə bir dənə cümlə başlayır, bir dənə variant başlayır, o da D variantıdır. Baxın bura, indiki sadə zamanda deyil, indiki sadə zamanda məsul növ olur, am, is, are, üstə gəl, participle, to. Yes, newspapers are often read. Often sadəcə araya girib, zaman zərfidir, onun önəmi yoxdur. Yenə to be-si, participle to-si yerindədir və bizim cümləmiz düzgün məsul növdədir. Tamamlıqla da başlayıbdır. Tamamlığımız newspaper idi. Newspaper-ni qoyuram cümlənin əvvəlinə. İndiki sadə zamanda da qururam cümlənin. Hə, davam eləyək. Növbəti testimizə keçək. Məncə bu test də aydındır. Növbəti test tipinə baxaq. Hə, növbəti test tipində amma sual cümləsini məsula çeviririk, sual formada çeviririk, cavab olaraq yox. Baxın, variantlarda hamısında sual cümlələridir. İlk olaraq qeyd eləyək ki, who və what ilə mübtədaya verilmiş sualda məlum növdə. Onu məsula çevirəndə ya who sonda by ifadəsindən istifadə olunur, təbii ki, ortada da biz məsul növün strukturunu yaradırıq. Ya da by whom sual sözündən istifadə olunur. Yenə ortada məsul növü strukturu yaranmalıdır. Görürsünüz, variantlarda da sadəcə who sonda by ifadəsi verilibdir. Amma by whom da verilə bilər. O da yəni sıxıntı deyil. Eyni şey, eyni mənanı ifadə edir. Deməli, və önəmli məqam nədir burada? Biz həm də burada sual cümləsinin strukturundan istifadə eləməliyik. Bir var nəqli söz sırası, bir var sual söz sırası. Sual söz sırası necədir? Birinci gəlir sual sözü, sual sözü. Sonra köməkçi feil, modal feil varsa modal feil də olar. Sonra mübtəda, sonra xəbər. Bu bizim sual söz sırasıdır. Sual söz sırası. Əgər sual söz sırasının strukturundan istifadə edib məsul növdə olan cümləni düzəldiriksə, necə edəcəyik? Diqqət edin. Köməkçi feillərimiz who. Qaldı yerində. Who, sonda da by. Bundan işimiz yoxdur. Qaldı yerində. Baxaq görək, bizim cümləmizin yenə tamamlığı nə idi? Who stole a lot of money? Who, mübtədaya sual vermişik, elə özü mübtəda funksiyasında sıxış eləyir. Stole. Xəbərimizdir, a lot of money tamamlığımızdır. Deməli, bizim tamamlığımız a lot of money-dirsə, məsul növdə mübtədanı a lot of money edəcəyik. Düzdür, baxaq görək, həmsinin bizim dedik ki, sual sözündən sonra köməkçi feil gəlir. Məsul növdə köməkçi feil to be özü olacaq. Çünki biz məsul növü to be plus participle to ilə düzəldirik. To be varsa cümlədə, to be özü köməkçi feil kimi istifadə olunacaq. Yəni, sual sözündən sonra to be-ni qoyacam, sonra mübtədanı, sonra participle to-nu. Aşağıda da qeyd kimi yazıram. To be üstə mübtəda, yəni to be-ni ona görə yazdıq ki, köməkçi feilimiz elə to be olacaq.
məsul növdə to-be-dən istifadə olunur deyə to-be-dən istifadə eləyəcəm mübtəda, sonra da participle to. Yəni to-be mübtədadan əvvələ keçəcək, participle to mübtədadan sonra da qalacaq. Baxaq, a lot of money. A lot of money mübtədamızdırsa, xəbərimiz necə olacaq? Was olar yoxsa were olar? Stole əlbəttə keçmiş zamandır. Keçmiş zamanda məsul növ necə olur? Was, were, üstə gəl, participle to. A lot of money, sayılmayan, money sayılmayan isimdirsə bizim to be was olacaq. Yəni, was-u keçirirəm qabağa. Yəni, bu variant gedir, bu variant gedir. Who was? Stole yox, əlbəttə was-dan sonra struktur necə idi? To be-dən sonra gəlməlidir mübtada. Mübtadamız nə olur? Məlumun tamamlığı a lot of money. Who was a lot of money? İki dənə variantımız qaldı, bu ikisi. Diqqət edin, stolen in the participle to yazmalıyıq. Bizim feilimiz nə idi? Steal, oğurlamaq feili. Steal, stole, stolen. Participle to-muz da olacaq stolen. Bu, ümumiyyətlə, participle to deyil, stealing yazılıb. Bunun ümumiyyətlə, bizim məsələyə aidiyyatı yoxdur. Cavabımız olacaq C bəndi. Deməli, strukturda nə inədik? Sual cümləsini məsul növə çevirəndə nə inirik? Sual sözünü saxlayırıq yerində. Cümlə sual sözü ilə başlayır. Sonra gəlməlidir köməkçi feil. Sual cümləsinin söz sırası belədir. Köməkçi feil gəlməlidir. Məsul növdə to be-dən istifadə olunur deyə, to be plus participle to-dan istifadə olunur deyə, to be özü köməkçi feil funksiyasını daşıyır. Yəni, to be keçir mübtədadan qabağa. Sonra gəlir mübtəda. Mübtədamız nə idi? Məlum növün tamamlığı idi. Gətirib mübtədə eləmişdik. Sonra mübtədadan sonra participle to-nu qoyuram. Baxın, bu da C variantında olduğu kimi. Who was a lot of money stolen? Cavabımız olur C bəndi. Məncə sual cümləsində məsula çevirməyi başa düşərik. Çətin bir şey deyil. Buna diqqət eləyək. No one could answer the question. Burada fərqli məqam nədən ibarətdir? Bizim cümləmizdə no one, yenə mübtada eyni tiplə gedirik. Could answer, xəbər. The question, tamamlıq. Deməli, bizim məsul növümüz nə ilə başlayacaq? The question-dan. Çünki tamamlığı gətirib mübtədə edirik. Məsələn, bu variantı avtomatik olaraq çıxırıq. The question-dan başlayırıq. Burada xəbərimizə diqqət yetirək. Could modal feili ilə verilib. Could modal feili. Ümumiyyətlə, modal feili məhsulda verəndə modal feil üstə gəl. Modal üstə gəl. Be üstə gəl. Participle to formasında olur. Yəni, modal feilin üstünə be-ni gəlib, sonra participle to-nu qoyuruq. Modal feilimiz could modal feilidir. Yəni, the question could be answered formasında olmalıdır. Amma fərqli məqam nədən ibarətdir? Baxın, biz mübtədadan istifadə eləmirik məsul növdə. İstifadə eləsək, onu by ilə verə bilərik, ya da ümumiyyətlə, vermirik. Baxın, əgər bizim cümləmiz burada inkar formadaydı, çünki no one bilirsiniz, inkar əvəzli idi. Biz məsul növdə no one-dan istifadə eləmədik. Amma biz məsul növdəki cümləni bu formada versək, bu cümlə buna bərabər olmayacaq. Niyə? Çünki bu cümlə inkardadır. B bəndində the question could be answered cümləsi təsdiq cümlədir. Deməli, biz no one-dan istifadə eləmirik deyə məsula çevirəndə həmin cümləni inkarda not hissəciyi ilə verməliyik. Deməli, cavabımız necə olmalıdır? The question could not be answered olmalıdır. Səbəbini də izah elədik. Niyə görə idi? Çünki bizim məlum cümləmizin mübtədası inkar əvəzliyidir. Biz məsulda inkar əvəzliyini vermirik, mübtədadan istifadə eləmirik deyə not hissəciyini əlavə edirik ki, cümlə bir-birinə bərabər olsun, mənası eyni olsun. Ona görə cavabımız olacaq, the question could be answered yox, the question could not be answered olacaq. Bu variantlar zaten səhvdir. Burada the question they could answer deyə bir şey yoxdur, to be-si yoxdur, they-dən istifadə eləməyəcəyik, they özlərinə yazıblar. Həmçin can be answered yox, could be answered olmalıydı və cümləmiz inkar olmalıydı. Məncə, bu hissə də aydındır. Bu da bir maraqlı sual tipidir. Məsul növə aid fərqli bir sual tipidir. Qarşımıza çıxa bilər. Növbəti sualımıza baxaq. Where have you put my books? Yenə eyni qayda ilə sual cümləsini məsula çeviririk. Bayaq dediyimiz strukturla irəliyək. Hətta birinci öz-özü eləməyə çalışın. Ondan sonra izaha qulaq asarsınız. Sadəcə burada fərqli məqam nədir? Bizim zamanımıza diqqət edin, have, put.
İndiki bitmiş zamandadır. Bitmiş zamanda struktur necə idi? İndiki bitmiş zaman. Have, has. Üstəgəl, been. Üstəgəl, participle to. Deməli, indiki bitmiş zamanda bir dənə, ümumiyyətlə, bitmiş zamanlarda been əlavə edirik məsul növdə. Yaxşı, dedik struktur necə idi? Cümlə başlayırdı nə ilə? Sual sözü ilə. Baxın, bütün variantlarda sual sözü ilə cümlə başlayır. Çünki sual cümləsindən danışıramsa cümlə, xüsusi sual cümləsi isə sual xüsusi sual sözü ilə cümlə başlayır. Düzdür? Ondan sonra bizim zamanımıza diqqət edirik və mübtədamızı, tamamlığımızı tapırıq. Sorry, tamamlığımız nədir? My books. Deməli, my books bizim tamamlıqdırsa, məculun mübtədası olmalıdır. Həmçinin zaman hansı zaman idi? İndiki bitmiş zaman idi. İndiki bitmiş zamanda birinci sual sözünü yazdıq. Sonra nəyə yazmalıyıq? Köməkçi feili yazmalıyıq. Köməkçi feilimiz are ola bilməz. Çünki indiki bitmiş zamanda köməkçi feil have has-dir. Have has, were ola bilməz. Qaldı have yoxsa has olduğu necə müəyyənləşdiririk? Bizim tamamlığımız, yəni məculun mübtədası cəm olduğu üçün my books artıq has olmayacaq. Olacaq nə? Have. İki dənə variantımız qalıb. Fərqi nədir? Baxın, ye bəndində bindən istifadə olunmayıb. Və biz dedik ki, indiki bitmiş zamanı məsulda yazırıqsa mütləq şəkildə bin olmalıdır. Diqqət eləyək struktura. Sual sözü, xüsusi sual sözü have, has köməkçi feildir. Keçib mübtədadan qabağa. Yəni, have, has, üstəgəl, mübtəda, üstəgəl, bin, sonra participle to. İndiki bitmiş zamanda have-i kestirəm mübtədadan qabağa, been və participle to qalır mübtədadan sonra. Sual cümləsinin strukturuna uyğun olaraq. Cavabımız olur nə? C bəndi. Yaxşı, davam edək. 8. Choose a correct sentence in the passive. Bu da, ümumiyyətlə, ilk öncə onu qeyd eləyək ki, məcul növü topluda siz 3 fərqli başlıq altında görəcəksiniz. Birinci deyir, məlumu məcula çevir, məlum cümləni məcula çeviririk. İkinci başlıq altında deyir ki, sual cümlələrini məcula çevirin. Və üçüncü başlıqda deyir ki, məcul növdə olan cümlələri seçin. Burada da bir neçə dənə qayda var. Bu qaydalara da diqqət eləmək lazım. İndi 2 dənə ona aid sual yazmışıq. Baxa görə hansı qaydamız var. İlk öncə, əgər cümlə məculdadırsa, yəni məculda olan cümləni seçin deyirsə, ilk öncə diqqət edin ki, məculda olma əlaməti nədir? To be yanında da participle to-su olmalıdır. Yəni, to be yanında participle to yoxdursa, məculluq ola bilməz. To be-si də olmalıdır, participle to-su da olmalıdır ki, o məcul olsun həmin cümlə. Baxaq görək, who he was killed. To be-miz var, participle to-muz var. Bir düzdür, məcul növdədir. Baxın bura, I have, bilirsiniz də, bu have-in qısaltmasıdır. Never been. Biz demişik, indiki bitmiş zaman məculda necə olur? Have, has üstə gəlinsin, been üstə gəlinsin, participle to olmalıydı. Amma bizdə have, has, been, have, has var, been var, amma cümlənin participle to-su yoxdur. Bu, olmuşam ifadəsini verir. Inside his office. Onun ofisində olmuşam deyir, yəni burada məsuldan söhbət gedə bilməz. Participle to yoxdur cümlədə. He is interested. Hə, üçüncü qaydamız nədir? To be, to be-li ifadələr var. To be interested-in. Sonra nə bilim, to be bored, sıxılmaq biz bilirik. Burada to be üstə gəlsin, interested, participle to deyil buradakı interested. Bu sadəcə sifət funksiyasını daşıyan bir sözdür. Yəni, to be-li ifadələri biz məsul kimi qəbul eləmirik. Burada məsuldan söhbət gedə bilməz. Dörd təbii ki, düz olacaq. Were, praise, to be-miz var, participle to-muz var, cavabımız olacaq 1-lə 4. Məncə bu da aydındır. Deməli, to be-li ifadələri biz məsul kimi qəbul eləmirik. To be-si, participle to-su olmayan cümləni məsul kimi qəbul eləmirik. Buradakı qaydalara diqqət edin. Bir dənə də testimiz olmalıdır. Hə, buna diqqət edək. Yenə burada da eyni qayda ilə məsulda olan cümləni seçin. Fərqli 1-2 dənə qayda var, buna da diqqət yetirək. İlk öncə, was the match played yesterday? Sual cümləsidir, mübtəda araya giribdir. To be-miz var, keçin mübtədadan qabağa. Participle to-muz var, mübtədadan sonra qalıb. Sual cümləsində biz bildik ki, sual strukturu gözlənilməlidir. Yəni, yenə məsulluq gözlənilməlidir. Əlbəttə, to be-miz var, participle to-muz var. Sadəcə, to be keçməlidir mübtədadan qabağa. Burada heç bir problem yoxdur. Bir düzdür. Sadəcə, ikiyə diqqət edin. Was the match played yesterday? Qayda olaraq yadımıza saxlayırıq. Əgər sual cümləsində
cümlənin sonu sifət, müstəqil yəliyə vəzliyi ilə bitirsə, bu cümlələri məsul kimi qəbul eləməyəcəyik. Sual cümləmiz, baxın, burada da yenə to be var, bunun kimi. Participle to var, düzdür. Sadəcə sual cümləsinin sonu nə ilə bitibdir? Exciting, həyəcanlı, düzdür. Sifətlə bitib. Deməli, mən bunu məsul kimi qəbul etməyəcəm. Üçüncüyə baxaq. Were there, bu da bir qaydadır. There is there ilə olan cümlələri biz məsul kimi qəbul eləməyəcəyik. Were there, there were deməkdir. Bunu məlumat evrəndə bu sual cümləsidir. Sadəcə were keçib there-dən qabağa. Əslində bu nədir? Elə there is there ilə olan cümlədir. Və biz there is there ilə olan cümlələri məsulda qəbul eləməyəcəyik. Onlar məsulda düşə bilmirlər. 2 ilə 3 avtomatik olaraq çıxır. Baxmayın, burada to be də var. Baxın, burada participle to da var. Sadəcə sual cümləsi də araya mübtəda falan girə bilir. Amma yenə də biz bunu məsul kimi götürə bilmərik. Bu zeri zera ilə olan cümlədir deyə. Burada sual cümləsinin sonunda sifət gəlibdir deyə. Biz onu, həmsinin yenə 4-də də baxın, bayaq dediyimiz qayda. Sual cümləsidir, görürsünüz. Sual cümləsinin sonunda nə gəlib? His müstəqil yəliyə vəziyi. Sifət də gələrsə, müstəqil yəliyə vəziyi də gələrsə, biz onu yəli hal kimi qəbul eləməyəcəyik. Və 5-ə baxaq. My laptop was stolen. Tubimiz var, participle tubumuz var. 5 dənədir, düzdür, cavabımız olacaq. B bəndi, 1-5. Deməli, məsulda olan cümləni seçərkən diqqət edirik. To be-si participle to-su olmalıdır. There is there olan cümlələri məsulda götürməyəcəyik. Cümlənin sual cümləsinin sonunda sifət, müstəqil yəliyə vəzliyi gələrsə o cümlələri çıxırıq. O cümlələr məsulda sayılmayacaq. Bu qaydalara diqqət yetirsək, TOEFL-dakı testlərin hamısını rahatlıqla yazacaqsınız. Orada ekstra bir şey yoxdur, qeyri-adi bir şey yoxdur. Hamısı bu dediyimiz qaydalara əsaslanır. Sual məsul növün zaman formalarına görə dəyişməsini əzbərləyirik. İndiki zamanda necə olur? Məsələn, əmizar üstə participle to, gələcəkdə will be participle to. Bu hissələrə diqqət yetirmək lazımdır. Bir də dediyimiz sual cümləsini məsula çevirəndə struktur dəyişir, sual söz sırasına uyğun şəkildə məsula düşür, məlum növü nəqli cümləni məsula çevirəndə onun strukturu necədir, onlara diqqət yetirdik, bəs eləyir. Məncə məsul növdə heç kimin sıxıntısı olmaz, çox sadə, çox rahat mövzulardan biridir. İmtihanda da düşür deyə rahatlıqla yaza bilərsiniz. Növbəti videolarda readingin, yəni oxu mətninin işlənmə qaydaları haqqında bir video çəkəcəyik ki, düzdür, burada böyük bir hissə təbii ki, söz ehtiyatından, tərcümədən ibarətdir. Amma bir-iki sual strukturu var ki, standart sual strukturdur. Hər dəfə imtihanda siz onunla qarşılaşacaqsınız deyə o sual strukturu haqqında məlumat verəcəyik. Onları daha necə tez tapmaq olar, hansı bacarıqlardan istifadə edib, hansı şeylərə diqqət edib, daha tez cavaba çatmaq, nəticəyə çatmaq olar. Bununla bağlı bir video çəkəcəyik. Siz də hansı mövzularda, hansı hissələrdə başa düşmədiyiniz və yaxud da istədiyiniz video varsa mütləq şəkildə bildirərsiniz bizə. Onlara uyğun da videolar gələcək. Yəni, əlimizdən gəldiyi qədər sizə dəstək olmağa çalışacaq. Oldu, hər birinizdə yeni tədrisində uğurlar arzulayırıq və inşallah istədiyiniz nəticəni əldə edəcəksiniz. Sağ olun.